Səhhətində problemlər yaranan xalq artisti Müğənni Yalçın Rzazadə müalicə üçün yenidən Türkiyəyə aparılıb. Big Az xəbər verir ki, bunu reporta açıqlamasında Müğənni özü deyib. O, hazırda İstanbul şəhərindəki xəstəxanaların birində müalicəsinin davam etdirildiyini bildirir. Hazırda sistem altındayam. Rahat danışa bilmirəm. Hələlik bir yenilik yoxdur. Müalicələrim davam edir. İnşallah tam sağalandan sonra Azərbaycana qayıdacağım. Qeyd edək ki, Heydər Əliyev Fondunun prezidenti Mehriban Əliyevanın tapşırığına əsasən xalq artisti Yalçın Rzazadənin səhhəti ilə bağlı məsələləri fond nəzarətinə götürüb. Bu ilin iyulun 15-də Yalçın Rzazadə müayinə və müalicə olunması üçün Türkiyənin İstanbul şəhərindəki xəstəxanalardan birinə aparılıb. O, əməliyyat olunub. Oktyabrın 15-də isə Yalçın Rzazadə müalicə olunduğu həmin xəstəxanada evə buraxılmışdı və o, Bakıya qayıtmışdı. Xatırladaq ki, 73 yaşlı Yalçın Rzazadənin mədəsində bir neçə yara aşkarlanıb.